Məktəbə qədər təhsilin əhatə dairəsinin genişləndirilməsi. Müxtəlif səbəblərdən bu təhsillə əhatə oluna bilməyən uşaqlar Elm və Təhsil Nazirliyinin əsas strateji hədəflərindəndir. Bu məqsədlə fevral ayından etibarən məktəbə qədər təhsillə bağlı alternativ modellərin tətbiqinə başlanılır. Layihədə sağlamlıq imkanları məhdud uşaqlar da nəzərə alınıb. Və bu hədəfə çatmaq üçün bu yaxınlarda Elm və Təhsil Nazirliyi alternativ təhsil modellərinə bağlı pilot grant proqramı elan etdi. Bu proqramın məqsədi ənənəvi üsuldan fərqli olaraq dünya təcrübəsində də uğur qazanmış yeni modellər vasitəsilə daha çox uşağın məktəbə qədər təhsilə cəlb olunmasıdır. Əgər bu pilot layihələr uğur qazanarsa, növbəti illərdə də həmin pilot alternativ modellərin genişlənməsi nəzərdə tutula bilər. Pilot layihə Bakı, Naxçıvan, Astara, Füzuli, Göygöl, Masallı, Şəki, Şirvan, Zaqatala kimi regionlarda icra olunacaq. İl ərzində həyata keçiriləcək layihələrin əsas məqsədi müxtəlif səbəblərdən məktəbə qədər təhsillə əhatə oluna bilməyən uşaqların təhsilə cəlb olunmasına hesablanıb. Bakı şəhəri və ətraf regionlarda əhalinin sıxlığı çox olduğuna görə bəzən məktəbə qədər yerlərdə uşaqların çatışmazlığı olduğuna görə orada onların yerləşməsi çətinlik yaradır. Ona görə bu pilot layihə həyata keçirilir. Təbii ki, pilot layihənin həyata keçirilməsi dünya təcrübəsinə əsaslanır. Dünya təcrübəsində bu tip layihələr həyata keçirilir. İlk dəfə həyata keçirilən alternativ məktəbə qədər təhsil xidmətlərinin təşkili pilot proqramına 19 layihə təqdim edilib. Bu layihələrdən 16-sı qrant qazanıb. Nilufər Səlim, Emin Tağıyev, Tələsəhər.